Salam eləyəcəm. Qəbələr rayonunda yeni otel istifadə verilir. Gözəl hadisə münasibətilə sizi təbrik edirəm. İndi tanış olduğum çox gözəl şərait var. Ən yüksək səviyyədə xidmət göstəriləcəkdir. Və Qəbələnin turizm potensialının inkişafı üçün bu otelin də çox böyük əhəmiyyəti olacaq. İndi belə baxıram ki, Bakıdan sonra otellərin sayına görə Qəbələ ikinci yerdədir. Və bu məni çox sevindirir, çünki bu bölgənin çox gözəl turizm imkanları var. Və şadam ki, son illərdə maksimum dərəcədə biz bu imkanlardan istifadə edirik. Qəbələdə 5 ulduzlu, 4 ulduzlu, 3 ulduzlu otellər tikilir. Bu otelin də xüsusiyyəti ondan ibarətdir ki, burada müalicəvi sulardan insanlar istifadə edəcəklər və turistlərin əlbəttə ki, axını daha da güclü olacaq. İndi Qəbələ Beynəlxalq Aeroportunun tikintisindən sonra bura gələn xarici qonaqlar da gəlirlər, onların da sayı artır, Azərbaycan vətəndaşları burada vaxt keçirdirlər. Çox gözəl əlamətdar hadisələrdir, çünki həm bölgənin, həm Qəbələ rayonunun və eyni zamanda ölkəmizin inkişafına xidmət göstərir. Və bugün Qəbələdə tikilən otellər ən yüksək səviyyədədir. Yəni, bunların, deyə bilərim ki, hamısı çox müasir standartlara cavab verir və istirahat etmək üçün çox gözəl imkanlar var. Nəzərə alsaq ki, Qəbələ eyni zamanda mədəniyyət mərkəzinə çevrilir, ənənəvi musiqi festivalları keçirilir və qonaqların sayı artır. Və xarici qonaqlar Qəbələ ilə tanış olarkən vətənə döndükdə əlbəttə ki, öz təəssüratlarını bölüşürlər və beləliklə bu bölgəyə, bu şəhərə maraq daha da artır. Və əlbəttə bu insanlar üçün də yeni imkanlardır. Bax, bu ərazidə bir neçə kənd yerləşir, o kəndin sakinləri də bundan istifadə edəcəklər, iş yerləri açılır, minlərlə iş yerləri açılıbdır. Turizm obyektlərində işləyənlərin sayı artır, həm təcrübə toplayırlar, eyni zamanda yaxşı maaş alırlar. Və beləliklə, ölkəmizin turizm sektoru sürətlə inkişaf edir. Əlbəttə ki, turizmin inkişafı baxımından Bakı bizim paytaxtımız birinci yerdədir. Bakıda indi dünyanın bütün əsas otel şəbəkələri fəaliyyət göstərir. Və son 2-3 il ərzində şəhərimizdə 6-5 ulduzlu otel tikilmişdir. Və bütün bu otellər ən yüksək səviyyədə xidmət göstərirlər. Baxın, cəmi 2 il ərzində Bakıda Marriott, Hilton, Kempinski, Jumeirah, Fairmont, Four Seasons 6 ən, yəni birinci sırada olan dünya miqyasında otellər fəaliyyət göstərirlər. Ondan sonra Sheraton, Hyatt, Radisson ölkəmizin inkişafını göstərir və investorların Azərbaycanın gələcəyinə inamını əks etdirir. Və əlbəttə ki, bölgələrdə də indi bu proses gedir. Mən şadam ki, digər rayonlarda da gözəl otellər açılır və mən də bütün o açılışlarda şəxsən iştirak edirəm. Məsəl üçün, bu yaxınlarda Şamaxıda gözəl otel açılmışdır, Rixos, Qubada böyük golf meydançası ilə bərabər müasir otel açılmışdır. Burada Naftalan vannaları da vardır, o da çox düzgün addımdır, çünki Naftalan indi ancaq Naftalan şəhərində insanlar istifadə edə bilərlər. Ancaq Naftalan şəhərində indi 2-5 ulduzlu otel fəaliyyət göstərir, üçüncüsü də təxminən yaxın zamanlarda açılacaqdır. Yəni, bütün bölgələrdə bu proses gedir və indi şəhərlər arasında gedən, yəni turizmin inkişafı ilə bağlı rəqabət məni çox sevindirir. Çünki bu sağlam rəqabətdir. Bizim çox gözəl ölkəmiz var.
çok güzel təbiyyətimiz, müxtəlif iqlimlər, müxtəlif təbii zonalar, dağlar, çaylar, meşələr. Əlbəttə ki, biz istifadə etməliyik ki, maksimum dərəcədə həm vətəndaşlar, həm də ki, dövlət bundan fayda götürsün. Bizim güclü iqtisadiyyatımız var. Təbii ki, neft-qaz sektorumuz inkişaf edir. Bu yaxınlarda tarixi hadisə baş vermişdir. Bundan sonra 10 illiklər, bəlkə də 100 ildən artıq bir müddətdə Azərbaycan öz enerji resurslarını dünya bazarlarına çıxaracaq və bundan biz gəlir əldə edirik. Ancaq biz çalışmalıyıq ki, xidmət sektoru, qeyri-neft sektoru, sənaye sektoru inkişaf etsin və turizm. Turizm daimi bir gəlir mənbəyidir. Sadəcə olaraq infrastruktur olmalıdır, yollar, aeroport, əlbəttə ki, bütün digər infrastruktur layihələri, su, kanalizasiya, qazlaşma, elektrik enerjisi, otellər və yüksək xidmət. Və Qəbələdə artıq fəaliyyət göstərən otellərdə xidmət yaxşı səviyyədədir. Əminəm ki, burada da belə olacaq və burada yaşayan insanlar üçün yeni iş yerləri açılacaq. Sizi bu gözəl hadisə münasibəti ilə ürəkdən təbrik edirəm və uğurlar arzulayıram.